Salam hörmətli izləyicilər, xoş gördük sizi kanalımızda. Bu günləri mən sizə çiyələk mürəbbəsinin hazırlanma qaydasını öyrədəcəm. Bunun üçün bizə nə lazımdır? Çiyələk və pesoq. Demək, əvvəlcə nə edirik? Çiyələyimizi təmiz suya çəkmişik və aş düzənə tökmüşük. Hardasa mənim 4 kiloqram çiyələyim var. 4 kiloqrama 4 kiloqram da pesoq gedir. Demək, nə edirik? Yekə bir qab götürürük. Yeri biraz geniş olsun. Demək, yekə bir qab götürürük. Əvvəlcə altından az miqdarda pesoq tökürük. 4 kiloqram pesoğumuzu da böyrümüzdə saxlayırıq ki, ara-ara bunu pesoqlayaq. Yeri geniş olsa, demək çiyələklərimiz əzilməz. Və bu çiyələkləri, təmiz yuyulmuş çiyələklərin beləcə başını çıxardırıq. Bu indiki çiyələklər beləcə möhkəm olur bu baş hissəsi. Belə çıxardıb, demək ləyənimizə yığırıq qabımıza. Bir qat yığdıqdan sonra üstünü pesoqluyuruq və sonra ikinci qatımızı yığırıq. Dediyim kimi, hər qatı yığdıqca pesoqluyuruq ki, bu öz şirəsini versin. Demək, və beləcə qat-qat yığırıq. Demək, bu çiyələk su verənə kimi əvvəlcə altından və beləcə yarım armudu stəkanın yarısından acana su tökürük həmin pesoğun üzərinə. Sonra isə çiyələklərimizi bir-bir təmizləyib tökürük bu pesoqlu suyun üstünə. Dediyim kimi yarım armudu stəkanın yarısından su tökmüşük. İndi beləcə bir-bir çiyələklərimizi təmizləyib yığırıq bura və sonra isə bir qat düzələndən sonra üzərinə pesoq səpib, təzədən bir qatını da eləcə qat-qat qutarana kimi yığacaq. Gördüyünüz kimi bir qat çiyələmlərimizi demək artladıq, tökdük. İndi üstündən demək 4 kilo pesoğumuzu tədricən az-az beləcə layla yığdıqca aralarına töküb pesoqluyuruq və qoyuruq hardasa bir 4-5 saat. Yaxşısı budur, bunu axşamdan eləyib sabaha çıxardasınız, onda çox gözəl alınır. Amma belə olanda bir 4-5 saat belə qalır və özü su verir və tədricən zəif xodda bişirməyə başlayacaq. Bunları mən sizə etap-etap göstərəcəm. Gördüyünüz kimi çiyələklərimizin hamısını artladıq. Dediyim kimi qat-qat pesoqladıq. İndi dediyim kimi 4 kiloqramımız var idi. 4 kiloqrama da 4 kiloqram pesoq gedir. Tədricən bu 4 kiloqramı hissə-hissə bunun aralarına və indi də üstünə səpirik, üstünü tam örtürük və qoyuruq 4-5 saat su verənə kimi. Özü su verir. Əgər su verməsə, yarım stəkan da əlavə edə bilərik. İndi mən onu sizə göstərəcəm. Hələlik pesoqlayaq və qoyaq. Beləcə üstünü örtək, pesoqlayaq, qoyaq. 4 saat, 5 saat su verənə kimi gözləyək. Gördüyünüz kimi 5 saatdan sonra çiyələyimiz gözəl bir su verdi. Özündən şirə əmələ gəldi. Fikir verirsiniz. İndi biz bunu qazın üstünə qoyub orta xodda bişirəcəyik. Demək, bunun kəfi əmələ gəldikdə üstünün kəfini yığacaq və məttəşənə kimi biz bunu qaynadıb bişirəcəyik. Gördüyünüz kimi çiyələmimiz qaynayır və kəflər əmələ gəlib. Görürsünüz nə qədər suyu əmələ gəlib. İndi bunun altını biraz gürfasun eləyin. Çox lap elə də gür eləməyin, daşa bilər. Orta xoddan biraz artıq qoyun, qoyu qaynasın və kəfini yığın. Biraz keçmiş şirəsinə baxın. Məttəşdə keçirdə bilərsiniz. Demək pişibdir. Şirəsindən biraz nəlbəkiyə qoysunuz acana, belə qaynayanda.
Biraz gözləyirsiz, o soyuyur. Soyuyanda görərsiniz ki, şirəsi məhddir. Onda keçirdib, üstünün kəfini təmiz yığıb, qoyursunuz soğumağa və soğuduqdan bu mürəbbəni soğuduqdan sonra bankalara yığıb sərin bir yerə qoyursunuz. Görürsüz, yavaş-yavaş gür qaynayır. Onda demək əmələ gəlib, pişibdi daha doğrusu. İndi biz bunun altını keçirdik, kəfini yığacaq və qoyacaq sabaha soğusun. Soğuduqdan sonra bankalarımıza yığıb sərin bir yerə qoyacaq. Bu qədər. Əgər xoşunuz gəldisə, like qoymağı unutmayın. Bizə dəstək olmaq üçün kanalımıza abunə olmağı da unutmayın. Sizə əvvəlcədən öz minnətdarlığımı bildirirəm. Çox sağ olun.